Yevlax rayonunda baş verən yol qəzasında ölən və yaralananlar tanınmış xanəndələrin qohumlarıdır. Şo TV-nin reporta istinadən aldığı məlumata görə, qəzada ölən 1957-ci il təvəllüdlü Mövsüm Məmməd Kərimov xalq artistləri Gülyaz və Gülyanaq Məmmədovaların bacısının həyat yoldaşıdır. Hadisə zamanı yaralanan Əli və Mahal Məmməd Kərimovlar Mövsüm Məmməd Kərimovun övladlarıdır. Daha əvvəllər həkim kimi çalışan Mövsüm Məmməd Kərimov Avromet şirkətinin Mingəçevir filialının müdiri vəzifəsində işləyib. Məlumatı təsdiqləyən Gülyaz Məmmədova hadisə barədə daha ətraflı məlumatı olmadığından açıqlama vermək istəmədiyini bildirib. Qadının kişisini göstərməyi normaldır, amma kişinin qadınını göstərməyinə ciddi yanaşmıram. Qızımın 17, oğlumun 6 yaşı var. Bu sözləri əməkdar artist Vasif Məhərəmli Hər şey daxil verilişində deyib. Sənətçi aparıcının ailəsini gündəmə gətirən məşhurlarla bağlı sualını cavablandırıb. Vasif bildirib ki, kişi ifaçıların xanımını mediyaya çıxarmasını yaxşı qəbul etmir. Xanımın bütün günü evdə oturmur ki, məsələn, Manap Ağayevin nəvəsinin ad gününə birlikdə qatıldıq. Klip təqdimatında mənim arvadımın nə işi var? Gənc ailələrin, müğənnilərin xanımı ilə görüşməsini bir təhər qəbul edirəm. Amma Alim Qasımov, Arif Babayev xanımı ilə çıxarsa, xoşdur. Məndə heç bir küskünlük olmayıb, əslində onda da olmayıb. Mən oxuyurdum, ürək istədi, durdu, oynamağa başladı. Heç bir qərəz hiss etmədi. Demək ki, problemi yoxdur. Mahnının sonuna yaxın hiss etdim ki, onunla salamlaşmaq istəyirəm. Beynimdə çox düşündüm ki, yaxınlaşım ya yox. Sonra dedim ki, əşi, İslamışın yağışdan nə qorxusu? Bu sözləri axşamazı açıqlamasında müğənni Elnarə Xəlilova yeni barışdığı əməkdar artist Röya Ayxanla bağlı sualları cavablandırarkən deyib. Sənətçi barışıq addımını belə izah edib. Etmədiyin işin peşmanlığı daha çox olur. Fikirləşdim ki, etməsəm bunu özümə bağışlaya bilməyəcəm. Onsuz da biz onunla hər zaman görüşmüşük. Münasibətimiz normal olub. İnstagramda problem çıxdı. Allah şeytana lənət eləsin. Heç yadında da deyil, elə bilin ki, olmayıb. Evdə iki bacı arasında dodaq boyası, corab üstündə dava olur. Övladların bütün gününü bir-birini qırırlar. Neqativi yadda saxlamağın nə mənası var ki, bu kimə xeyir gətirib? Kinli insan deyiləm. Münasibətləri aydınlaşdırandan sonra hər şeyin üstündən keçmək olar. Müğənni İradə İbrahimova həbsdə olan həmkarı Fədayə Laçının azad edilməsi barədə Mirşahin Ağayevin fikirlərini Instagramda paylaşıb. Onun paylaşımı isə bir mənalı qarşılanmayıb. Sosial şəbəkə istifadəçiləri ifaçını tənqid edərək Fədayə Laçının digər məhbuslardan heç bir fərqinin olmadığını, bu səbəblə də əfv edilməsinin düzgün olmadığını bildiriblər. İradə İbrahimova isə öz növbəsində iradlara belə cavab verib. Mən siyasət nədir bilmədim, siyasətçil biri də olmadım, ruhum əl vermədi, amma insan olmağı bilirəm, onurğa bilirəm, şəxsiyyəti bilirəm. Bu həyatda onurğa nə qədər çox önəmli bir şeydir. Gəmini tərk edənlər, edib etməmək arasında qalanlar, tədbir görmək lazımdır deyənlər və s. Hər kəs özünün aynasıdır, nə görürsə ondan ibarətdir. Paylaşdığım videoya görə qınayanlara isə, bu sizin kiçik imtihanınız olsun və inşallah bununla keçib geçsin. Allah ölkəmizə zərər verməsin.